Babamızın yanında diyanma orada. Ya Allah icazı verirsen beni çekerim Allah'ın adıyla başlıyor. Bismillahirrahmanirrahim. Her zaman Allah dur, çöre yiyen de deyine bismillah, yiyip kurtardım deyine elhamdülillah, bir işi gören ağaç ekende, ev dikende, kız köşürlen, oğlu evlen deyine inşallah, Allah'ın bu işten hoşu gelir. O iş ki tuttu deyine maşallah. Hamısı vitaminler, bu olmayan da pandemiyi sarıyorlar bize böyle. Şükür Allah'a ki bugün aflandığı kadar sevinmirim, ben de bu günleri, bu güzel günü gözlemişim. Ben ele bilirdim bir tane toydu, eytiram ben, biraz ha. Çok sağ olun. Eytiram bana bir tane toy demişti. Burada üç tane bey işte. Şimdi bu ne olacak bu? Kerbala eytiram. Üç tane bey dün. Bir ne olacak? Bir tane daha. Üç tane bey. Böyle. Allah şehitlerimizi rahmet eylesin. Allah bizim gazilerimiz var, yaralılarımız var. Allah ona şefa versin. Ancak Allah'tan isterim. Hiç kimle istemiyorum. Allah Teala ordumuzu korusun. Düşman güllesinden ve düşman hilesinden, hile gülleden beterdi. Rahat oturmuşuk burada, orada diyanmasa, senin oğlunun o nemsi oğlu beledi. Biz de burada rahat, zıhda, toy kesildi. Zıh toyları, zıh metbeği, burada olduğuma gördü, leziz yemeğiler. Bu vakti, şallık, handı bir şallığı bu yemeği verebilmir. Handı olsa bu mikrofona. Bu olmasa, Mehman babadır, tebrik ederim. Aftandır ata. Uşak dünyaya gelen kimi bütün rütbeler değişir. Ata, ana, baba, nene, emi, dayı, hala, bibi. Bir tane de rütbe değişsin, aftandır için. Bu balalar için kapıya gelin getirsin. Zahmetkeş insanlardır. Öz zahmetiyle bunu kazanıp. O gün ayak üstüydüm. Sen kimi, alim kimi, ayak üstü. Uşağla uşağa, böyle bu pula oraya ver, bunu getir, bu muğam isteyir, bu oynama, böyle diyor. Ama bugün atalı, atalı borcun yerini getirir. Yakşı olsun, yakşı yemeğe, yakşı övladım olsun. Bu kaçtığımı da indi ki, bu toya ayakkabıları parıldayır. Kerbala Şemsi, başıma dönüm. Eytibar Mellim bu kendin güzel senetkarıdır. Eytibarsız bizim toyumuz olmur. 15 gün ben bu kişiyle Neftugansk'da, belki olmam, Neftugansk, Surgut. şey, orada sağ gelmişim böyle şeydi. Pulu süpürürler, süpürgeyle. İki tane Rus özbetende pulu süpürür. Mojda soru bile bize, bana bazı mı da götürür. Böyle ol. Ramin buradaydı akı. Ramin el asker oldu. Yemeğe gelmiş. El asker yadımda doğum. Ayağın aşırıda da ayağın üstüne. Kaşayım. Saç düğümüzün vardı. O beli yatımda kalıp sigara çekmeye vardı. O görürdü hanendelerim. Şimdi itiram görür bunlar. Böyle. Sonra orada Kerbala Elnur'du. Ansamlı yarısı Şemsi'nin yarısı Rafael'ündü. Heresin ansamlı var. Ansamlı saklamak çetindi. Bir gün 100 maddi, bir gün 70 maddi değinir. Ben ise pulu beberim, bir vecmeli. Aftan değilim. Sana tebrik edilem. Bir ata kimiyim. Atanın borcu tutu eylesin evlada. Vay o günden ki atanın borcu ola evladı. Bak uşaqların saç düzümüne bak da. Onun seherden durup yuxulu yuxulu aparıp uşaqları saç düzümü, kostüm giydiri. Bu hele böyle döyürler. Şirniyatlar var, pakla baktım. Babaları biz her gün pul kazanabilir Allah'ın izniyle. Ama her gün biz böyle süpür açabilir. Haftan değil, sana tebrik edelim. Bir ata kimi. Allah'a and olsun. Her ataya kısmet olmur ama hamı bunu istiyor. Evladım olsun toğun gör. Uşağın diye böyleyse toğun göre sen. En büyük arzudur, en büyük dilek, okul kız büyüdüm, toyunu görmeyi. Akustikaya bakıyor, hamı eşidir. Şallık evinde bu yoktu. Bizi lente alır, bizim hürmetli, kıymetli senetkarlarımız, İlham. Kurban, bu Azerbaycan Devlet İncir Sanat Üniversitesi'nin mezunudur. Reisoğlu Fakültesini bitirip. Sonra, bunu tanımıram. Sonra, Şirzad, Şirzad'ın arşivi, bizi reklam edeyim. Eşre, bildim sen efirde saz çalsın diyeceğiyle bilmeyeceğim eşre alsan. Bu sazda ben onu aldırmışım. And olsun yani bu mikrofonum. Almırdı ama saz ifasıları gelirle bulan kendim beş okuna pul aparlayayım. Allah saz lazımdı. Özü tartalandı. Bu milçeyi öldüren de harici aletti. İstifadı illa ondan. Aftan dedi gel hoş gelmişsiniz. Bu kalçalar da her gün burada düzmürüyor. Bir sebep var bu ziyafette.
səbəbsiz də deyil, hamlıqla gəlmişi. Biz bura təbriklə mübarək badə. Sən bir cürə, mən bir cürə. Bax, Şəmsi görə demirəm, bizim də şairlərimiz var, sizin də şair, amma onların şairləri üstündür. Məhəmməd Əli Şəfai, Ənvər müəllim, Seyid Ağa Həbibov yazıb ki, ana olmaz, nə xala, nə bibidən, ata olmaz, nə dayı, nə əmmidən, zülb eləyib, valideyni çürüdən, qalmağından qalmamağı yaxşıdır. Bu zonadan qonaqları gördüm, Şağandan gəliblər. Bunu da qazanmaq lazımdır. Əkmə bitməyən yerə, can bir itməyən yerə, ayaq gedərmi, ürək getməyən yerə. Bizi burada gözləyirlər. 4 iyun 2023-cü il. Bu miladi tarixidir. Hicr qəmərli 1440-cı ildir. Zilqətdə aydır. Bax bu, biləsiniz, uşaqlar biz kasetli yadigar qalsın. İstəyirəm o da gəlsin, Ayxanı, Altayı, Məhəmməd təbrik eləsin. 4 balam var. Xeyirlərin görəsə, ay aftandı, səni təbrik eləm. O gün dava paltarın, başqa paltardı. Təsbih əlində nə lazımdır? Qaç əli, otur. Zəqası bu. Amma bugün elə deyil. Bugün bu işi başqa adamlar görürlər. Pul da istəmirlər. Nə alim, nə bu. Mənə də lazımdır. Amma gəl, xoş, sənə görə gəliblər. Hələ orada da var. Yeməklər əla. Yeməklər əla. Pişirənlərə təşəkkür. Ət də əladır. Mən də gedim. Pul yazar. Mehman baba. Mehman baba. 20 abi böyük puldur. Gəlin bura xahiş edirəm. Kim nəbət oy görür? Allah atanı o rəhmət etsin. Aftandır. Hə? Belə də rəhmət. Ruhları şad olsun. Sən kimi aftandır övlad saxlayıb özündən sonra. Məscid tikə, yol çəkə, ağa çəkə o kişinin adı ilə bağlıdır. Xoş o kəsin alınır ki, özündən sonra yaxşı övlad. Ramiz, çay dəmləyənlər, sağ olsunlar. İşıq yandıranlar, bunlar elə belə bəzəməyiblər bunlar. Dağlı Rafael. Minansamı əli ilə gəlib, sonra burada Müşfiq var. Aydın var, Xaqani var, Allah saxlı, Rəhim var burada bizim, özü də eşitməyəcəyin. Siz burada nə işiniz var? Gedin, oturun da, söhbət edək. Təbrik edirəm, bir ata kimi. Allah bütün atalara bu gözəl günü qismət eləsin. Amin, amin. Allah bu işini, bana təklif elədim. Həbib dedi, mənim oldu. Özü də çıxdı, getdi. O təbrik edəsin, mehman, sabah baxacaq bu qəsədə. Çay süpürəsində, paxlava ilə, nə bilir, nə üçün mən danışmalıyam. Dilimizdən düşməz belə deyim var. Bugündən sabaha yoxdur etibar. Üzümüzə daim gülmür ruzigar. Atalar toyları gecikdirmə. Peyğəmbərimiz buyurub, övladlarımıza yaxşı ad qoyun. Uşaqlar böyüyəndə utanmasınlar. İlk dəfə bu işi görüb İbrahim Peyğəmbər İsmail üçün. Necə olub heç kim bilmir. Sən də bugün burada bir tarixin oğlunun toyunda olmuş. Baloğlan Eşrafoğlu. Yadımdadır. Bu yandaydı. Aşağıda idi. Necə billə bunlar? Mən sizi kimi sığı tanımıram da. Gəl də xaişim, bak təkər bıraxacaq, bak toyaq, gəl bıraq. Xaişim, əl çalın, aftandırı alqışlayın. Altay, Ayxan, Məhəmməd. Kimin evində Məhəmməd, Əli, Fatimə, Həsən, Hüseyin adı olar. Allah yox yerdə ora ruzu. Mehman baba, Mehman baba, Mehman baba. Reaksiya verin, reçmə, reçmə alın. Nə olur aftan, xaiş elə. Hamınız xoş gəlmişsiniz. Hamımızın balaları için, subayları için. Hamımıza belə günlər qismət olsun. Çox sağ olun. Allah canınızı sağ eləsin. Hamımızın. Amin, amin, amin. Allaha and olsun. Hər adama qismət olmur. Hamı bunu istəyir. Toy, bax sənin balaların. Nəfəs alsın bunlarla. Gəl bura qaqaş. Bu Məhəmməd yox, Altay. Altay, gəl bura qaqaş. Altay. Məhəmməd. Göstərin. Oxşun belə. Allah saxlasın. Bunların bir dəfə də o da evdə desin, hə? Ano, birisi oynamayıb, hara soxdum qoç əlini bura. Sapar, bax, sonra xanı sarpar. Hara götürdüm bu zaxası, hələ bir gözlüdü, geri-geri orada zaxası bura qabağda. Sən beqəm tamadasan, sən beqəm sarpaysan, birisi oynamayıb, hara soxdum bu birisi deyil, qoç, deyilən birisi oynamayıb, nə bilirsin bu birisi oynamayıb? Mehman, təbrik edirlən, bağırıma basa, bəyəkları oradan keçdi, pul almadı mənlə, dedi, sən neyi döyür? Geri pulun olsun, bax. Allah saxlasın. Layiqli övladlar olsunlar. Bax, biz sənə görürük. Biz bunları indi gördük, hə, Şəmsi. Hə, bax, Şəmsi Kərbalaydı. Bir də necə dualı idi. Necə qılar, necə çaldı? Putin pəncərdən bax. Bu kimdir? Şəmsi Məşdana. Mehman, sən babasan. Mahnı oxuyurlar, ehtiram və digər oxuyanlar. Deyir, sən dünyaya gələn gündən, gələn gündən evimizdə toy düyündür. Ha, bugün də toydur evimizdə. Hər ocaqda toy bir saati bir yedi ki, elə bir bura sizin heyətimizdür. Nəvələri təbrik elə. Xahiş edirəm. Ya 20 matı, ya təbrik edirəm. Mənim adımdan təbrik edirəm. Sənin duanın, mənim duanın, mehman, xahiş edirəm.
oyun olsun. Böyük oğullarını görək. Allah can sağlar bizim adnasına, atasına, hamısına. Bugün sabah var. Bakacağız bu kasa, bilirəm. Siz de ne istediyim, mesleği koy. Buna bakacağız evde. Şehirden, zattan, ne söyleyeceğim. Adınız ne söyleyeyim? Ayxan. Ayxan, Allah sağlasın. Deyirsən bu altı hep böyüdür, hə? Neçə yaşın var qədər? 9. Neçə, 2-də oxuyursan? 3-də. 3-də, yaxşı oxuyursan? Bir də oxu görün. Necə oxuyursan? Gələcəkdə, indi hamı oxuyur. Gələcəkdə kim olmaq istəyirsiniz, xahiş edin? Mən polis. Polis. Siz? Əskər. Allah olsun, alqışlı əskərimizi. Sizin adınız nədir? Məhəmməd. Allah saxlasın, Peyğəmbər adıdır. Siz də biz şeyizad bilirsiniz? Sən bilirsən? Bir de bunlar evimizde şenlik de yıkıştı. Eytiram bir de tebrik edildi ailen. Ne onlar? Bütün kohum akraba kardeşlerim de var da burada. Ha, dayılar, emmiler, halalar, bibi oğlanlar. Hamısı kohum akraba. Evimizde şenlik de yıkıştı bu konaklar. Hamısı nefse davet edip halı sen üstüne. Buyurun. Mi. Deynamay ben, soyun ben. Olsun olayla, soyunuz mübarek. Çünkü bunu ise eləməyəcəksən. Bunu gəlib biz eləyək ki toy sahibi, əziz dostlar, bunu özü gəlib eləməz. Bunu elətdirir ki, yəni eləyir. Çox sağ olun, təşəkkür edirəm. Allah təala sənə var eləsin. Biz bu günləri sənin sevincinə şərik olduq. Un da azalır, pul da azalır, ömür də azalır, amma sevinç çoxalır. Biz bugün Aftandın sevincinə şərik olduq. Siz də mikrofondan xoşum gəldi bu manatları uşağı verdin ha. Belə olmalı, pul atmaq olmalı. Sən Amerikada pul at oyunun üstünü, sənə gülləliyəl Amerikada. Bu atributdur. Bəzi yerlə atırlar, oynayırlar, olmaq, bərəkətdir. Bu manata görə, biz mən pandemiyədə manata güllə atırdım, gülləni tapmaq lazımdır. Pulun qədri, pul atributdur, bayraq atributdur. Bizim bayrağımız sancılı hara, elə yerlə asan, heç ağlımıza gəlməzdi. Şuşada, Laçında, Kəlbəcədə, bu nağıllar dünyası bizi Allah yaşatdı. Noyabrın 10-da kimi hava yaxşı idi. 2020-ci ilə belə hava idi. 11-i qar yağdı. Allah səsini edəsən. Şükür Allah'a. Xoş o kəsilə Allah ki, Allah ona 4 dənə xasiyyət verir. Birinci düz danışandır. İkinci ədalətlidir. Üçüncü şükür eləyəndir. Dördüncü də xoş xasiyyət. Adam var xasiyyəti. Evdən çıxanda arvalı şükür Allah'a. 8 zafını görməyəcək.
Xasiyyət dəyişmə şeydir. Peyğəmbərimiz buyurub ki, eşitsən bir dağ yerini dəyişib inanaram. Eşitsən bir nəfər xasiyyətini dəyişib inanmaram. Xasiyyət bir neymətdir. Allahın neymətlərini saymaq istəsəniz, sayıb qurtara bilməzsiniz. Bu lapsan oldu. Etibar, hər toyda sən gələ xeyir dua verəsin. Çünki səni başda otuzdururlar. İmkan varsa, düz demə, etibar müəllimdir, yaxşı övladlar var. Hər dəfə deyirəm, atanı saxlayan Allahdır bir dövlət, öldürən də Allahdır bir dövlət. Bax, biz onunla qonaqlarımız var. Onlarda bir şair ol, Ağami, Ağami şair. Ən çox, mən dünən iki gündür biz onunla deyəm, toy gecəsində. Canlı efirdir, gözüm aydın. Orada Ağami olub, uşağı olmayıb. İlahi mənə övlad ver, övlad ver. 14 illəsə övlad olub. Övlad bunu aparıb ikinci bölməyə getirib. İkinci bölmə, bilmə, şalvanlara giysin, maykanlara giysin. Yazıb, ey çəkən övladı həsrət, gəl eşit fəryadımı, sən mənə həsrət bağışla, mən sənə övladım. Övlad belə, adamı qoz qapına saldı. Etibar, təbrik edin. Bu baxçaya gedim, Zeyd. Ay, ağla gəlmişlər oldu. Etibar, sənə doğma bir ocaqdır bura, təbrik edin. Doğma insanın avtomobilinin o gün xidmətimizdə deyəndi uşaq kimi. Dedi, mənim qardaşım Etibar. Ehtiram bilinə oxuyublar. Elnur, Elnur buradadır, Elnur. Elnuru gördüm burada. Bəlkə Ehtiram bir mişok pul xərclədi Elnurun oğlunun toyunda. Adama pulu bax, amma bu helə adam deyil, bu xərcləyir. Ehtiram çox sağ ol mənim əzizim. 5 maatı gedir bilinəyə. 1 maat keçmir. Sənin 400 deyil. Etibar, sən inan mənim səmiyyətimə. Oğluma görə toyun vaxtını deyişir. Biz bozduqda qaldıq. Amma onun şəmsi, bizim kətin 30 min pul aparıb. Bizim klarnetçilər bunların kəndinə girə bilmirlər. Mən apardım Moskva, itirmirəm. Sənəm, yaxşı adamdır. Necə adamdır, helə sənətkarım. Axırız atası yaxşı baxdı, Aydın əmiyə. Aydın əmiyə buna ad qoyub. Şəmsi iman onun adını. Doğruldu bəyatda. Əşrəf Əşrəfzadə, qardaşıdır. Gül kimi işləyirdi bu adı ki, sıxartdı onu oradan. Ev aldı, eşiyi aldı. Həmin sən ne versən bunlar? Bana apardı onu Moskvaya. Müşbiqi, mənə də aparıb. Sağ olun. Şəmsi, çox sağ olun. Xaqani, çox sağ olun. Dağlı Rafael. Atun Hacı Bəxtiyar səndən razı. Mənim Pürxan qulağımda deyib. Səndən çox razı oldu. Bu 17 ildir bu cavan vaxtında. Prezident orkestrində işləyir. Bu prezidentlər gəlir, bu qəbul edir. Yəni belə, versinə də toyu qeyd gedmək, amma pula, yaxşı maaş alır. Xaricəm, siz də xeyir dua verin. Çox mübarək, Allah xeyri versin, böyük toylar. Çox mübarək, inşallah böyük toylar da gələk, inşallah. Belə də oruç tutunuz daha sonra, 20 səhər, onlar... Rəfəl, nə onlar? Onu da ifa edin. Eytiram, başımı dön, bir dənə... Repertuarından oxu Yunan, Peyziya bulaq. Astı gül çiçək hardamsa Söyle ey mələk hardamsa Astı gül çiçək hardasa Söyle ey mələk hardamsa Həsrətüm yamanıymış Həsrətüm yamanıymış Bala dözməyirdə hardasa
edem hengameyi işret edem bezmi dilavraudun Edebeye hengameyi işret edem bezmi dilavraudun Teala'llah Ne mezlüştür ki her bir şey mühenya diye Mela olmaz, gam olmaz Kusse olmaz öyle güzel mecliste Ecem bez mi feren Bakşı acem bez mi ferah zaldi Düzülmüş Nedme kanla Tar zeller hem nizaminler Biri mesli ruhin sakiye Birisi sermest sehval diye Dilim aciz kalıp vesp etme Tebimden güvve Dilim aciz kalıp Vesp etme gel Tebimden güvve yok Ne terif eyleyim bu güzel meclisi Terifi bin zal diye Bugün bu sözleri ye Sidri yazıp yaldı yal yane Mübarek bağ üçün kalsın bu bir özge temennaldı Mübarek bağ üçün kalsın ya bu bir özge temennaldı Gaziye zal olur damarında kan oluyor Eziyem zal olur damarında kan oluyor Şükürler olsun Huda'ya ki Ayaftan dil dostum evladlarım bugünden müsenman olur Bala baldan baldadır balaya dam yaldadır Kalavun bu güzel toy havlede ye Eziyem bu toy havleden gelin yence Kalavun bu güzel toy havlede Kudadan arzum budur duyuyor ya Cemi balalar tüm kurullar Bu güzel toy havleden bu güzel Evlerinin dalı mermer kayansın Altyazı M.K.
açılsın. Maşallah. Gündə qulaq bir şey eşitməsə kar olar. Mən bu insanları tanıram, Şahanın gözəl nümayəndələri dedi ki, qohum ağrı buyur. Yəni bilmək lazımdır. Siz də hər gün, mən də bura hər gün gəlmirəm. Təbrik edirəm, can sağlığı. Yəni Allah qardaşlar bura rəhmət eləsin. İndi Eldar sağ olsaydı burada bir dənə yəni iş görərdi ki. Sizə təbrik edirəm, sabah kəsə baxacaqlar. Allah təbrik eləsin. Oyna olsun ki, böyük toylarına gəlir. Söz bazen çoxdur, bəlkə istifadə edəsən bir. Mən öz yerimə köçünən danışıram. Oynayır, mahnı oxuyur, şiirləri var, halal olsun. Qədim Şağan kəndi, maşallah. Allah sən sağlıq versin. Anca sizi görəm toydan. Bismillahirrahmanirrahim. Təbrik edirəm. Allah mübarək edəsin. Saxlanmaq olsun. Burada sözləyəndir ya. Bilirəm. Ölkən sözləyən babıdır. Xeyr şərdən bir dənə qayıbı yoxdur. Nəyin ki burada? Bütün kətlərdə. Siz də bu uşaqlar bir xeyr dua verə bilərsiniz. Oldu. Seyran, təbrik edirəm babızı. Tehran, Seyran. Allah var eləsin. Alim. Deyanətin yadigarları. Təbrik edirəm. Allah təala. Valideynlərimizi rəhmət eləsin. İtkilərimiz qazancımızdan çoxdur. Toy həm də istirahətdir. Toy təkcə oynamaqdan ibarətdir. Toy məclisini şən keçirən nəğmə və sazdır. Pir Allahının nümayəndəsi, vali. Vali. Hər adam öz adını daşıya bilir. Pir Allahı çətin yerdir. Pir Allahıdır, sahil qəsəbəsidir. Sumqayıtdır, Amerika Birləşmiş Ştatlarıdır. Qubadu, Xaçmaz, bunlar çətin bölgələr. Burada baş çıxarmaq lazımdır. Bir də ləzgi gəldi dəmir yolu idarəsinə. İndi o nə ləzgi var, nə dəmir yolu idarəsi. Dedi, mənə iş ver. Dedi, sivi göndər. Deyə sivi bilmir, iş ver. Müdür gördü, əl çəkmir bununla. Yekə bir də rulon şükurka verdi buna. Dedi, relislərə şükurkala. Başında elədi. Ləzgi də yekə rulon şükurkanı götürdü, getdi. 3 gün, 20 gün, bir aydan sonra ləzgi zəngili. Müdür. Rastovdayam, şükurka qutarıb. Siz qəribə adamsınız burada. Siz də... Nə siz demək istəyirdi? Restabiləyək, ha? Şəmsi, Moskvada olmasan, yaxşı puluna gəlmirsən, repertuarın var, Dilavərin düşmənçiliyi yoxdur. Bir gün Əli Baba Məmmədovun ansamblında solist olub. İndi öz ansamblı var. Allah əmini rəhmət eləsin, Əli Baba əminim. Adam var evdən, adam var eldən gedir. Hacı Baba Hüseyin bu kətdə etibar olub. Görmüşsə, mən də görmüşəm binədə. Gəlib kəndə, etiram getdi. Köpək yaxşı oxudu. Demək, Hacı Baba Hüseyin o zaman yerdə otururdu. Təsəvvür gətirinlə, bir dənə kişi durub ayağa, Hacı Baba müəllim, düz oxumadı. Hacı Baba Hüseyin bir dənə görmüşdü, görənlə olubdu əlbəli. Bu kişi həm oxuyurdu, həm danışdı. Danışmaq da ləzzətli idi. Mikrofonla qaydı, əlbət bu kişinin muğamından xəbəri var. Hansı yeri düz oxumadım? Deyir, o gün gəlmişdim, yarım saat oxudum, bugün 20 dəqiqə oxudum. Deyir, 2 saati baxdı. O saat olmayan baxdı, saati yoxdu, kişi gəlib evə. Arvati gec gəlmişsən, deyir, subut elə. Saat yoxdur, indi saat var. Kişi gəlib evə, arvatdan qorxan deməyə kişilər yox, var da. Gəlib evə, arvati gec, saat neçədir? Deyir, 3. Kişi tabağını götür, arvat götür tabağını kişinin başına 3 dəfə. Dang, dang, dang. Deyir, yaxşı oldu, 6-da gəlmədim. 6-da başlayır, 12-də televizorları söndürməyi unutmayın. İndi repertuar var da, Şəmsi, Rafael. Heç kimin artıq pulu yoxdur. Bizim qara gözümüzə cəmaat aşıq deyirlər. İmkan varsa tənbəllik eləməyin. Tənbəl Allaha dua edir. İlahi, özün bilirsən də amin. Tənbəllik eləməyin, dayanmadan sinir. Fasilə də olmalı. 2 dəqiqə, 3 dəqiqə kanalı dəyişmir, reklamlara bağlanırıq. Ayaqlamayan da axı. Eşrəf, sən qismən işimi görmüşsən, gedə bilərsən. Cin, biraz xod ver də. Sonra bir də solayım, önləm solayım.
Şemsiyalı'ndan kurtulanmadı. Başladı ama.
Laçınım özeli benim. Laçınım, laçınım vətənim benim. Laçınım, laçınım özeli benim. Bayamam çətimi torpaq əsrəti. Ucadan sənin çaylar əsrəti.
Sağda ola kəndin böyük, hizmet için elə bilmirik. Ramza ablan verir her şeyin. Məni heyran etdi Qızıl Ağları. Allah Nizami Rəmzini, rəhməm, yaxın dostum olur. Kəbir Azəri bu ikisi bir yerdə. Bakılı balasıyam, onu bağışlamam. Onlarla Süleymanı danışanlar gelir. Mən anladım. Zaday de vapurat bacalısı. Deməli, oturacaq biraz. Vapurat zaday. Abi vermədim. Çağırırsam oturuyor. Qarşılım uşaqları alqışlıyorum. Altay, Ayxan, Məhəmməd. Allah sağlar. Bir dənə bunların üçün mağını var. Mahnı istəyir, dayı mahnısı. Döş gəlmir, sağ ol. İnşallah gəlin. Əsasən uşaqlar burada rəqs eləməlidir. Çünki böyüklər pul salmağa gəlir. Amma uşaqlar, anlasın. Bir de uşaq 43 raz bir ayqqabı giyir. Bilirsiniz. Nədir, için, biz de bilir. Demək, mən gəlib uşağını məktəbə hazırlayır. Deyib də 41 raz bir ayqqabı deyir. Bura uşaq tükənir. Hələ deyir, uşaq sıralandı. Deyir, uşağın neçədə o deyir, 6'da. Yani birden bu 10'da oxusa neçə gəl, 9'dan çıxardacaq məktəbdə. Uşaqlar, təbrik eləm sizi. Allah saxlasın, Məhəmmədi də, Altay da, Ayxan da. Böyük toylarını Allah aftan diləksin, mehman başda olmaqla. Buyurun, dayım ayısı. Fikirə getdi, bir qədər dedi, əziz görmə. Nə gəlməsin bura? Ehtibar ver, bir dənə mahnı çalın. Bir hava çal, uşaqlar oynasınlar. Altay, Məhəmməd, Ayxan, dostlarıyla gəlin.
Thank you.
vətən eşqi ilə yaşayan, vətən eşqi ilə yaşayan, indi bütün insanlara verməyə can kimi məndə vətənə qurbanım var. Bəh-bəh nə gözəl,
adəti vardır bu diyarın, bu kəndin kim sevsə böylə gözəl adətləri mütləq Bakılındır. Seydağa sən yaz dünyam, oxuyanlar eşidənlər əhsən söyləyəcək taza qəzəl xan Bakılındır. Əziyəm açdın yol, məclislər yaraşığı açdır. Əzəldən Bakımızın 32 kəndi bir-birinə qardaşdır. Əziyəm bu toyxanədə, gəlin zövq alağım bu gözəl toyxanədə. Xudadan arzum budur bu, cəmi balalar üçün, sizin də subaylar üçün, balalar üçün qurulan bu gözəl toyxanədə. Düşəndə tür neydir bər xəyalə yaşamlar, məhəbbətə düşər bir belalə yaşamlar. Düşəndə